Salam hörmətli və dəyərli kanal izləyicilərimiz. Bu gün mən sizə Masazır qəsəbəsinin girişinə yaxın belə bir iki mərtəbəli, beş otağlı həyət evi çəkib təqdim edirəm. Əziz izləyicilərimiz, evimiz yerləşir Masazırda, girişə yaxın, SEO marketin yaxınlığında, yəni birinci светофоrun yaxınlığında yerləşir. Tam şəxsi tikilə evdir, şəxsi məqsədlər üçün inşa edilmişdir. Sadəcə olaraq indi satışa çıxarılıb. Evin darvazası bahalı darvazadır. Gördüyünüz kimi, fənalar ağlaydaşlardan işlənilib. Həyətində e, letli mətbəx üçün yer qoyulub, yay mətbəxi üçün yer qoyulub. Baxın, buralar da tam işlənilib, suyu çəkilib, hazır vəziyyətdədir. Burada belə gözəl bir mənzərə var. Bura kaferdən işlənib, burada suyu var. Baxın, belə bir evin bəhrində yeri var. Darvaza qeyd etdim ki, bahalı darvazadır. Həyətində ağaclar mövcuddur. Evin maşın saxlamağa kifayət qədər boş sahəsi var. 4 sotda yerləşir. 4 sotda 5 otaqlı, 2 mərtəbəli evdir. Evin 2 girişi var. Bir giriş önəndir, bir giriş arxadandır. Yəni arxadan həyətə çıxmaq üçün çıxış qoyulub. Baxın, bura torpaq sahəsi kimi saxlanılıb ki, burada gələcəkdə əkin bitkin aparmaq olsun. Nar ağacları həyətdə. Görürsüz, heyva ağacıdır, nar ağacıdır. Burdan da evin arxasından çıxışı var. Evin arxa görünüşünü sizə göstərim. 4 bir tərəfindən keçid mümkündür. 4 bir tərəf açıqdır. Evin həyətindən hər hansı bir pəncərə baxmır. Onlar pəncərə kimi fəaliyyət göstərmir. İşıq düşməsi üçün obyektə qoyulub. Yəni oradan kimsə çıxıb sizin həyətə baxası deyil. Ordan tam arxayn ola bilərsiz. Bunu bəli başdan mən sizə deyim. Keçə evin giriş hissəsini artıqdan tanış edim. Baxın, qapısı da bahalı qapıdır. Yəni ağırlığından hiss olunur, bahalı qapıdır. Evin giriş hissəsi, baxın, belə bir vəziyyətdədir. Yer isti poldur. Ağ qradit döşənilib fərdən görünüşü sizə göstərim. Şkaf yığılmışdır. Sağda və solda yerlər qoyulub. Burdan əlavə bir də koridor var. Baxın, bura da koridor sistemidir. Oraları sizə göstərəcəm. Əziz izləyicilərimiz, bura evimizin qonaq otağıdır. 1-ci mərtəbədə olan qonaq otağıdır. Tavanda xüsusi dekorativ işləmələri var. Qonaq otağının üç işıq düşən pəncərəsi var. 1-ci mərtəbədə e, qonaq otağı, mətbəx və Hamam otağı yerləşir. Mətbəx də kifayət qədər genişdir. Baxın, mətbəxinin ölçülərinə baxın. Yəni bu bu ölçüdə mətbəx hər evdə olur. Mətbəxinin də yerində istıf oldu. Bütün sistemlər çəkilib hazır vəziyyətdədir. Bura kombisinin yeridir. Yəni qaldofka deyir bura. Frigiranın altında qaldofkasıdır. Burada birinci mərtəbədə ayrı tualetidir. Burada hamam otağıdır. İşıq yanır. Bura həyətə çıxan qapıdır bayaq sizə dedim. Burdan da çıxırsan evin bağça hissəsinə. Arxada evin ikinci mərtəbəsi ilə və otaqları ilə sizi yaxından tanış eləyim. Əziz izləyicilərimiz, Masadır qəsəbəsinin girişində yerləşir. Ümumiyyətlə satışda hər qiymətə bina həyət evləri, torpaq sahələri mövcuddur. Buyurub müraciət edə bilərsiniz. Baxın, plakan da betondan da, üzəri mərmərdir. Mərtəbə arası manolit betondur. İkinci mərtəbənin ümumi görünüşü belədir. Burdan otaqlar bölünür. Bir-birinizə göstərim. Bura Bir yataq otağıdır. Bura digər bir yataq otağıdır. Hər otağın işıq düşə pəncərəsi var. Bir çox otaqlarda pəncərə 2 dənədir. Yəni bir otaqda 2 dənə pəncərə var ki, o da evin işığına göstərilməsində böyük rolu var. Baxın, burada da 2 dənə pəncərəsi var. Burdan bir daha sizə göstərim. Pəncərlər hamısı öz həyətinə baxır. Baxın. Bu öz həyətidir. Vurdu baxda hissəsidir. Keçək ikinci mərtəbədə olan hamamı sizə göstərim. Bura ikinci mərtəbədə olan hamam otağıdır. Buranın duş kabini yığmaq yeri var. Əziz və arzularım, sənət torpağının çıxarışı var. Qiymət 150 min manat təklif olunur real almışlar olsa danışıb qiymətlə razılaşmaq mümkündür. Kanalda hər qiymətə bina, həyət evləri, torpaq sahələrimiz mövcuddur. Kanalı abunə olmağı, videolarımızı izləməyi, bəyənməyi unutmayın.